Səhiyyə Nazirliyinin Respublika Gigiyena və Epidemiologiya Mərkəzi tərəfindən, Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Xəzər Kompleks Ekoloji Monitoring İdarəsi ilə birlikdə 2024-cü ilin yay mövsümünə hazırlıqla əlaqədar olaraq Bakı və Sumqayıt şəhərləri, Respublikanın rayonları ərazisində yerləşən çimərliklərin sanitariya vəziyyətinin müayinəsi və dəniz suyunun keyfiyyət göstəricilərinin laboratoriya müayinələrinin nəticələrinə əsasən Bakı şəhərinin Buzovna, Zuqulba, Mərdəkan, Şubalan, Novxanı, Göradil, Nardaran, Bilgəh və Pirşağı çimərliklərində dəniz suyunun fiziki, kimyavi, bakterioloji göstəriciləri norma səviyyəsində olduğu aşkarlanıb. Həmçinin Səbail rayonunun Şıx, Qaradağ rayonunun Sahil, Suraxanı rayonunun Höfsan, Xəzər rayonunun Türkən, Sumqayıt şəhərinin çimərliklərinin sanitariya mühafizə zonalarında, eyni zamanda Respublikanın sahil zolağının şimal, cənub bölgəsində aparılan monitorinqlər zamanı həmin ərazilərdən götürülən dəniz suyu nümunələrinin laborator təhlillərinə əsasən dəniz suyunun tullantı çirkab suları ilə intensiv çirklənmə hallarının hələ də davam etdiyi və çimərliklərdə dəniz suyunun normativlərin tələblərinə cavab vermədiyi müəyyən edilib. 2024-cü ilin çimərlik mövsümündə dəniz suyunun əhalinin sağlamlığı üçün təhlükə yarada biləcəyini nəzərə alaraq, sanitariya-epidemioloji salamatlıq haqqında Azərbaycan Respublikası qanununa əsasən çirklənmiş çimərliklərdən istifadənin müvəqqəti olaraq tövsiyə olunmadığı barədə qərar qəbul edilib. Hazırda çimərliklərdə dəniz suyunun laborator təhqiqat üsullarından istifadə etməklə nəzarət tədbirləri davam etdirilir.